igilirken amsak beni sişince hoşlansın beni sişince hoşlansın kertelikle adem çayını Teşekkürler. Tan Saqliq kanalımıza hoş geldiniz. Mən Məmmədcan Qurbanlı mənalı olduq salam. Bugün şu burun yalluqı bizniki bolup Uyğurlarda burun yalluqı bek köpken. Şu burun yalluqını sözləşdim burun şu Facebook toghruluq ondan Tan Saqliqım toghruluq bir sözləp qoyay dedim iki qız. Minniki amda onu Facebook'a çıkıp yana ayrım sözleri de boylagandım ama Facebook'niki avazını da tanışa bulamadım bek gelqe. Sırtının avazı man qoşulup ketip obdan bolmay qaldı. Şunlaşqa onu mı qılama bir günü. Amma şu Facebook'niki minniki dosluq qoşulışım dostla əsli çəkilməsi 5000-ə yaqınki minniki hazır 4900-dən eşibdi. Şunlaşqa amda Ahmaqna dostu ladısam la ixtiyarımla. Amma meniki dastlabdə mən mo Facebook-nı məşu özünki profilsi qarab qoşatdım. Amma məşu tənsaq qanılın qurğandan kin köpligən dostlar alqa dostluqqa əvətdi. Əvətkən kin qarma qoşı verdim bu qaldım desəm buludu bir hesabda. Şunlaşqa məsələn Ötür Asiyadakı Uyğur dostlarının isimləri rus isim qoyğanlarını bəzi bir şey oqatdım, oqatsam rus bildiğin dostlarga Uyğur ekan dedi degendek şunda qılıb jıxlab qapdı. Deməkçi məqsədim əgər 5000-dən bilib qalsa başqalar yana alqı dostluq qınımısını manga friend request qısa dost qoşuyulan degenni man əvəzsəm mən qoşanmaslıq mümkün şunlaşqa vaqtca bir amal qılıb yan bir akant açama degenni oylaşdım şuna şunu dap qoyay dedim anan deyki bu tən saqlıq kanalımniki yan bir bir əmdə xoş qəbər desəm buludu şunda planladım mən aldın qatdım bu Facebook nəx meydanqa biz Uyğurlar öz ara şu yaxşı xəbərini bir-birimizə deməydikənmiz deyip ne kadar güzel, yaxşı haberler, gepler, fikirler düştü. Demek ki, şu tənsaq kanalım ne? Erkette şu ancak kesinlikle doğrusu sözler bulan dinkin ahırıga. Erkaysu devletlerdeki ki, mesela şu hükümet tarafından kandak yaxşı benefitle ba, mesela yaxşı paylandıgan uçurla desem buldu. Öz ara bir-birimiz demeydik ki, biz en acar yerimiz şu kende bəcik sorularda anlayma o gepli mu? Şunlaşka Yani kıvatkan kıyarındaşlar buluşu mümkün başka yurtlarda, başka devletlerde. Ama de, ayırım hoşunun okşayış, web sayetler yokken de uyludum. Şu an de bizim şahsen Kanada'da yok. Şu an bu ten sağlıktan paylanıp hem de bundaki ten sağlık onursal kanalı olup kitabımda okumayım. Ama asası şu 70% etrafı da şu sağlamlık doğrusu sözler. Ahırda şu mesela Kanada'da Kanada hükümetinin kandak yaxşı haberler var mesela adisi özümüzün turmuşu münasuvetlik ballarının pulu deyimiz çoğunlarının pulu deyimiz ama yakın bir kıyırındışım tek şu nimo pensiya çıkkandan kinki pullarının nimelerini mi kıpaksınız bu mamdu deyip şuna dedi degen ki oylap hem de yaxşı haber yaxşı işken degen oyludum şuna demek ki Pekatli Kanada demez, hem de çetelde Uyghurlar köp deyimiz, ama birbirimizin yaşındaki haberlerini demeydik, hemize hızlı olumuz mu, yağımız başkalar okudu da bilu olumuz mu? Demek ki benim bu YouTube kanalımda Türkiye'de en köp gördük ya, onun için Kanada, Norvegiye, Norvegiye'de Uyghurlar köp ya, Avustralya'da diyendek, Japon, Amerika diyendek çok. Şuna kaysi devletlerde kandak yaxşı haberler bolsa, ben şu YouTube kanalımda devamlı özlemle WhatsApp numaranı çaplap koyuyordum ben. WhatsApp evet paylaşanlar linksini mabed ki kirgendik mantak yaxşı haber bakiye digendi çu. Kısanlar yaxşı haberle paydalı haberle de ben çaplap koysam her kaç devlet kıyırındaşla kandak tıldı bulsa Uyghurca işkiyiz eskertik koysanlar hatta Xtaycı da bulsun mu
bulivurdu. Kanzu mektep okan kırındaşlarım köp, şuna ola mu paylans buludu, o tıl ile münasvet yok bunu ki. Şuna ben muş yakında muş Kanada'da muş Xtay virüsünü ki bir haberlerini yap, ama o Xtay'ın ki bir tonumisinin videosunu görüp şunundak bula teşvik edilirken de mi de ma virüs yeren kandak hapmanla. Qandaq benefit be qandaq pullan berdi deganlarni chu ashunaq yaxshi xabarlar bo'lsa voy boshqalar anglab bo'ldi u demay avassanglar bir qirindishimiz usun paydilinib qalsa pul hammada muhim deb so'zlab ketimiz ashunglashqa hukumatdan keladigan pul o'g'aniki bizning yonchig'imizdan chiqadigan pul o'g'aniki mushundaq yaxshi ishlar bo'lsa o'zaro bir-birimizga yetkazsak demakchi hamda haqiqiy maqsadga kelsam Burun yallığı aldım kattım şu iki kısımlarını sözlep buldum. Şumuş etrafımda şu burun toghruluq sözlep bilsiniz gelirim hali köp buldu. Benim bu hali planlarım var. Başka mesela yürekke, böğrekke degen dehlerine kadar kep bulamadım. Yeni yıllık takımdım yakışık hoş haberler var. Onun kiyin deyime. Şu burun yallığının ki aldın eliş. Burun yallığı şu Uyghur kıyırındaşlarının şeyini ben köpken Anan deyken əmeli bir misal dəb bəsəm burun yallığını dəb özünü ötürü ağan bir qeyrindişimizin ağınıqan yazmışsını köygəndim yapın vaxtımda onun mənbəsini dəb birəndisiniz mən hazırca onun mənbəsini oxumayma yapın təqiyyən kompüter ögünü atqa vaxtlarım de latinci yazğan şu Otrasiya tərəb Qazaqistan mı qodəmə şu yazmıda Şu bir qeyrindişimiz hatta burun yallığınınki dəstədən uxlayamaydı ikən tursun açıqda özünü alqa hər xil davalaşlar elib veribdi amma nəmis bulmabdı da ünümü. Şunlaşqa özünü ötürü olmaqçı bu ancaqda şu niyet kelib şunda qalqa qayğırıb yürgə vaxtıda bir çoğunladın birisi bununla bir yolunu göstübdü. Qandaq yolu gəldi sənlə? Şu həsəl ərisindəki üyü bağı qurub getkən üyü. Buğum tavaq da qoyumuz o, turpan tərəflərdə buğum tavaq deydi, başqa yurtlar nəmdə edoxmayım, buğum tavaqının aşı qurub qalan üyünü əkəb təpib çox şünə, onun deyək ki, şünə od qoyub, bir çilək təpirini qoyub, od qoyub, şünə ki, ısını sümürb verib də burnu ölən. Ne çıxadım qan deyək ki, səllim aza yaxşı gətib, şünçili xoşu gətib də, şu yazmını köyəndim, o ilin aldı da o deymə. Şunlaşqa şu isim kip qatmış, şuna qeyrindaşlığa dəbbir edidim. Bu işlani mən ətrabındakiləri necəsik dedim. Hətta yapındakı qeyrindaşlarımdan bir işkisik digəndim. Yapındım o burun yallığı uyğur qeyrindaşlarım xəli köp. Amma əmdənim deyməz, yandikini anlamaydı ancə. Şunlaşqa həldəb anlap qaldı, qımmıdı. Burun yallığı nəki dədini mən ətrabımda ayalım mı burun yallığı bağacım ki. Amma burun yallığı haqiqətən təs politikəm, özəm bu baxmaqaşqa bilməyəm mən. Şunlaşqa bolub mu uyuqa, onun deyinkən şu zükamdan bolub mu qışınıb bəsirləri, şünçilik gəlqə, cəpa iğir kildikən də hər xil şu aləmətlə körülüb, hətta burunlarını ki, deyimiz mədəqə etqancaqda burunlarını kisir etkin ki, kütüdü deyib kütüdü bəzilər ki, Ondan deyin ki, mən bu materiallarını, amalba materiallarını bəlkə çıxırıb gətsəm, bu bir insan sipirlərini davamlıq dəb duruvatı mən, siləqim xoş axmaydı, əmili misallarını köp deyə davatı mən. Ondan deyin ki, şu bizniki, bulub mu ərləni ki, burdu bilən, şu burunun töşüqünün işçidiki tükçülərinin paydaları, deyənim azıraq sözləyə də buyurdum. Ondan deyin ki, şu Müşü burun bile nəpəs eləş, ıqız bile nəpəs eləş. Ma resimini köysənlə, müşü resimdə sizlə köygəndək, müşü burun bile nəpəs ağanda qandaq buludu, ıqız bile nəpəs ağanda qandaq buludu deyənin düşəndürüşü. Ətta müşü yeşil rənglərin, yeşil dançılar ətrafdaki mikrob dəb bilsək, yeşil dançılarını bu burunniki tükçüləri Asasən tutuvalı dikəndə mikroplani tutuvalı dikəndə öpkinəki öpkü buğaz ziyin azıraq buldu deyənin düşəndürüşü. Əgər siz ıqız nəpəs alsınız, ıqız arqılıq bir vasitə öpkü kirib öpkini yallıqlandırışında misli küçülük buludu deyən gəpkən. Şunla manın da məsələ köygəndək bu resimdəki məsələ
Tüşendirsem hem de bir hesapta ma o mesela manında burun bile nefes alışıyla ëghiz bile nefes alışını ki mesela 100%'den de bu misal kısak 100%'nin içinde 30%'ni burundaki tüşçüler yani ma o medisinada bu ne elke filtre ga oxşdu diken şunlaşqa filtr arqalıq tutup 70% ətrafında öpkəyə girdi o da düşəndirgini ki əgər 100% ki məsələn məşə sırtının mikrob deyimiz çağ tuzanlan burun bilan emas ağzını içib turub qalan işlər buludu o ağız arqalıq bir vas 100% bir vasla kirib gedir diken şunlaşqa amal ba amma şu burun bilan nəfəs alsaq burundakı tüşçülərinki içindəki məşə tüşçülər nın paydalıq tərəfləri köp deməkçi. Onundan kən marəsim qarsanlar qaça ilə çıxırıb qoydum. Köpüncə öləmdi. Məndə onun statikləri var ki, məşu burunun tüklərini qaça ilə kəsim dedi ki, əsaslıqı. Əgər bunu qaça ilə kəsmək yürütdüyü ərlə xəli var ki, 30%'den 40% geç er hiçbir şey yok şu tüşçülerinin yulgan deyin ki ama ona yani diğerlerini anlayan sizler bana manandı köysetken de ama şu alka astet tüşçüler tüşçünki asterepe tüşçünki asterepe o zahmelen gendikin astasta yallı olundu anandiki de böyle bilmez yani şu pek dediği hesapsız şifa adamlarımı köpmüş burun yallı olup gidiyken Әнім үшін деген жағда өз аңлам оқысыла әдедің есапсыз әлқы шипа өп кәсі іш пүшіп, ашу бұрынны ташылға вақтады бұ. Қаттық ташылайш, лан аңнаймыз, көріміз әтті. Шуңлашқа нормалли бұрын чаққан жағды мұ, нормалли чаққа бәсәк, болып мұшу бұрын түшілеріні йоқыт өтмесек, өзімізгі пайдылық демәкшен. Бай деп үлкеткендек, бұрынныки Мана сәме өз аңның бұрты жоқ екен ғой десе ішіне мүмкін бұрын батты һәм түшіріп өткенде ки мо себеп бар яқын атраптық достарым біледі бұл бұртының бұл бай дегенге ұқсасла мұшу бұрынның түшілерге ұқсас бұл бұртыған екен о әкішінікі алайдығы ен бір сисапта мұ сырттан кірген сырттан келген чаң тұзаңларды тұтуш мында ойлы сақлама мен біле алаймыз шұндай ролдар бар Demek ki, şu ərlərlə ayarlarının əsasən oxşumaydığı tərəfləri həm də möylə bilməz bəzi. Bir ayarlarının burun tükçələri azıraq buğan bilə əsasən az bulurduyken, köpünçilərin yox bulurduyken. Şunlaşqa, burun yallığımı ayarladım köp bulurduyken ərlə qırğında. Anan deyin ki, yəni deydiğinə müşü, əgər burun yallığı bək iğirib gəsə, hər giz operasiya qıldırmaqla. Qaçı iğrul məsələn ösmə o bu qalsa onun yolu başqa əgər adət ki burun yallığılıb qıyılınıb qısınız bay deyəndə davalaş usulları nə bulubmu bayaqı buğum tavuqının usullarını qılıb görün demək ki operasiya qımağın deyənin meninki bir yaqın dostum doktor dostum deyə mu şu burnu şunçilik şu burun yallığı iğirtdi şu operasiya qanışqın doktorxanda operasiya qılıb təqimdim iğirib getdi burunu tıksal maymağı hop kaldı. Şunu da pişerman kıldı demek ki bir hesapta. Şunu demek ki hem de aldırıp belki fakat bu mağancağda doktorla elbette doktorunla öyle meslek kılsanla buludu. Ama adet ki burun yallıkları ne bulmuş beş azanı ki pek inç kuludu. Bir vasıtaymış mağımız öyle neyruplar mağıyla yakın buğandaki pek tesiri çoğun buludu. Şuna muş noktalarını sözləb ütəydə buyurdum. Ondan dikin aldın qatım nəsəl unutulub qalğan gəplə bakə. Muş öpkümüzni nəmdəş solları. Bir qarca dostlar bu mənə burundan tatıb sorab kəgən dostlarım ayrım xanda otisəbdi dəb bədim. Burunna nəmdəb durun dəb ki. Burun nəm, burunun içsigi aldın qatıma gözətdim. Amma əlqi öydiki, öy nəmli güşni. Çarşı da koyunuz o. Anan diyor ki adet bu bu musun o? Burunun nemde turbisa kışını günü bulup asan kuruydu. Kurgan diyor ki bulup küçük valla asan o kolapının kan diyor ki kan çıkı tutu diyen de. Şuna nemleşin usulleri. Yen bir usul. Muşu uzun istakanga. Uzun. Kiyan emez uzun istakan kaynak suyunu koygan deyin ki kaynak suyunun uğru çıkıdı. Uğru çıkan deyin ki uğru burun bilen
sümür pəsiniz, uxaşiru deyən anılğan siləm o, doktor xallat qıldıqan. Şunun rolunu ütəydi, şuna burun qəkirdi, burunu nəmdəydi, nəm deyən deyən ki, astasda öpkə gəl tərəflədən kirib, öpkümüzün nəmliqini saxlaydı. Şuna şu tərəflərgə, aldın eliş solların davamlıq dəb türməm, doktorçılıqda aldın eliş nəmədə mühim deyimiz. Şuna özümüzdeki şu burun cəhətdə bulmuş o, hər xil bir burun yallığındaki hər xil türlər var. Bu türlərin məsələn allergi buluduğa hər xil allergi dedim ayrı bir söz deyəm deyə oylayırdım. Şunlar qədər məşu burunniki məşu sağlamlığı bolğan təsirini bu gün yığıncaqlab məşincilik sözləy. Bu da məsə hər vaxt salamat bulunla, həmmələrə xatircəmlik diləyirəm.